Vurdular maşını Niyaməddin. Sənə vurdular maşını. Ay Allah. Şikəst oldu maşın Niyaməd. Mən niyyətim. Ay xanım, neynədin sən ay xanım? Ay xanım, neynədin? Vurdun maşını şikəst elədin. Bir Ay, dənə ona bax. üzürlü Sən Allah sayın, bilir. ay Allah. Gör nə günə qoydun maşını. Üzürlü Hara sayın. tələsirdin sən Məni Allah? banka tələsirdim. Çox üzr istəyirəm. Üzürlü sayın vallahi. Bilmədim. Tələsirdin vurun mənim maşınımı. Niyə şikəst eləyirsən ay xanım? Vallahi bilmədim. Banka niyə tələsirdin? ki? Maşınımı kreditə salacaqdım. Kreditə salacaqdın. Niyə Bəli. gətir bizdə salardın da. İstəmirəm kreditə. axı nömrəsi Nə elə dəyişsin. Bizim də bank buradır. Gətir bizdə 5 dəqiqə kreditə, 20 dəqiqə kreditə salıb pulunu götürərsin. İstəmirəm axı nömrəsi dəyişsin. Nömrəsi də dəyişmir. Ay müəllim, adıma gecikmə də var. Bizdə boy maşını gətirib 20 dəqiqə kreditə salıb pul götürə bilirsin. Adıma gecikmə də var. Olsun, bizim kreditə adiyyatı olmur. Nömrəm də dəyişməyəcək. Dəyişmir. Maksimum Bunu nə qədər qədər vaxtım var? Tələsirəm, mənim maksimum nə qədər vaxtım Nə olar? qədər onda maşını kreditə salaq, sonra maşını düzəltdirərik. Yaxşı.